dar olan foyeni geniş göstermek için necə dizayn etmek lazımdır? Uşaqlıq xatirələrimdən heç cürə ayrıla bilmirəm. Psixoloq mənə kömək edə bilərmi? Qoyunçuluğu inkişaf etdirilmək için ölkədə hansı işler görülür? Hərbi dərslər rayonlarda yaxşı keçirilmir. Bəzən qızlara da keçirilmirlər, oğlanlara keçirilir. Bu problemlerin aradan kaldırılması için bir işler görülecek mi? Mütəxəssisdən soruşmak istedim ki, insan enerjisini haradan alır ve enerji balansını korumak için ne etmek lazımdır? Regionun sualı öz işine başlayır. Bugün suallarınıza Kənd Təsərrüfatı Nazirliyi ve Təhsil Nazirliyinin rəsmiləri, eləcə də dizayner, xiramant ve psixoloq cevap verəcək. Qoyunçuluğu inkişaf etdirilmək için ölkədə hansı işler görülür? Azərbaycanın müxtəlif bölgələrində uğurla inkişaf etdirilən heyvan cinsləri mövcuddur. Məsələn, Bakıda Abşeron yarımadasında qala cinsi, sonra Qarabağ Milmuğan zonasında qaradolaq qoyun cinsi, sonra Azərbaycanın Respublikasının qərb tərəflərində və Naxçıvan Muxtar Respublikasında balbas qoyun cinsi, həm də bizim Cənub regionunda, Cənub rayonlarda uyğunlaşdırılmış Pirasora qoyun cinsi ətli istiqamətinə görə xüsusi populyarlığına saxlanılır. Və Azərbaycanda ənənəvi olaraq həm qoyunçuluq məhsullarına, qoyun ətinə, qoyun südünə, qoyun südündən alınmış məhsullara çox böyük tələbat ehtiyac var. Və ona görə də bu cinsindən asılı olmayaraq ətçilik, yunçuluq və bala alım istiqamətində qoyunçuluq təsərrüfatları uğurla inkişaf olunur. Bilmək istəyirdim ki, hərbi dərslər rayonlarda yaxşı keçirilmir. Bəzən qızlara da keçirilmirlər, oğlanlara keçirilir. Bu problemlerin aradan kaldırılması için bir işler görülecek mi? Bakının özünde de bu fənnin tədrisiyle müəyyən çətinliklər vardır. Yəni Bakıdakı məktəblərin hamısında eyni cür şərait yoxdur. Bəzi məktəbdə yaxşıdır, bəzisində nisbətən yaxşıdır, bəzisində isə müəyyən çətinliklər vardır. O cümlədən də regionlarda da, yəni kənd rayonlarında da bəzi məktəblərdə, əsasən şəhər mərkəzindəki, rayon mərkəzindəki məktəblərdə hansı məktəbdəki maddi texniki təchizat, binanın şəraiti, müasir standartlara uyğun binada yerləşir, orada yaxşıdır vəziyyət. Ancaq məktəblərimizin kənd yerlərində əksəriyyəti uyğunlaşmış binalarda yerləşirlər. Yəni bu bina məktəb üçün nəzərdə tutulmayan binada yerləşirlər və orada çətinliklərimiz mövcuddur. Adi sinif otaqlarında, onların dam örtüyündə, döşəmədə müəyyən çətinliklər olduğu kimi o cümlədən də çağırışa, əlbəttə bu çətinliklər çağırışa qədər hazırlıq fənninin tədrisinə də öz təsirini göstərir. Əvvəllər ancaq müəyyən bəzi dərsləri ancaq qızlara tədris edirdilər. Bunlar tibbi hazırlıqla bağlıdır. 8 saatdır məncə. Həmin o 8 saatı, indi həmin 8 saatı da oğlanlarla və qızlar da birlikdə tədris olunurlar. Yəni o tibbi hazırlığa qızlarla bərabər oğlanlar da yiyələnirlər və o cümlədən də əksinə. Evdə dar olan foyeni geniş göstərmək üçün necə dizayn etmək lazımdır? İnteriyer dizaynına söhbət gedirsə, orada vizual şəkildə, gözlə görünən şəkildə genişlik yaratmaq olar. Bunda əsas birinci qaydası odur ki, interiyerdə az detal işlənmək. Çünki istənilən bir detal interiyeri doğrayır. Sizin təsəvvür edin, bir divan alırsınız və onun üstündə müəyyən xəttlər var, əlavə xəttlər var dizayn gözəlləşdirmək üçün. Ancaq o xəttlər interiyerdəki başqa detallarla üst-üstə düşəndə artıq bir pərdə yaradır. Həmin pərdədə istər-istəməz vizual şəkildə şüuraltı olaraq daha da kiçildir məkanı. Gözün hiss olunmasa da, amma şüuraltı olaraq bilirsən ki, bu məkan daha da kiçikdir. Birinci növbədə bu qayda var ki, interiyerdə az detal işlənməlidir ki, həmin interiyer daha böyük görsənsin. Bundan sonra rənglər çox vacibdir. Oran həmin interiyerin işıq alması çox vacibdir və süni işıqlandırma vacibdir. Rənglərdən danışaq, açıq rənglər daha geniş göstərir əlbəttə və interiyerdə nə qədər ağ rənglərdən, açıq, istənilən rəngin açıq tonlarına istifadə olunsa, bu öz təsirini göstərir evin genişlənməsində. İşıqlanma orada olmalıdır. Məsələn,
balaca bir otaqda oranı vizual geniş göstermek istəyirsinizsə, orada kiçik pəncərə əlbəttə mümkündür, amma böyük pəncərə daha yaxşıdır. Mebellərin seçimində çox vacib məsələ var. Məsələn, evi əgər böyük göstermek istəyiriksə, bizim seçdiyimiz mebellər toxunmasa daha yaxşıdır. Toxunmasa, məsələn, yerə toxunması. Belə deyək, əlbəttə uça bilməz, amma bütün həcm yerə toxunanda istərsəmiz evi doğramış olur. Və göz həmin o dərinliyi görmür. Dərinlikləri qorumaq lazım kiçik interyerdə. Məsələn, belə deyək, bir şkaf almalıyıq, qardrob almalıyıq. O yerə tam otursa, evin həmin hissəsini yaddan çıxardaq ki, biz oranı görməyəcəyik heç vaxt. Amma yerdə müəyyən qədər hündür olsa, məsələn 30 cm, 40 cm, 20 cm, bu daha da böyük göstərəcək. Uşaqlıq xatirələrindən heç cürə ayrıla bilmirəm. Psixoloq mənə kömək edə bilərmi? Görür, bu xanım həddindən artıq çox emosional, duyğusal bir tipdir və onun keçmiş travmaları, keçmiş gərginlikləri onu heç cürə buraxmır və ona rahatlıq vermirsə, xanım birinci növbədə mən qısa məsləhət verəcəm. Qısa və konkret, yəni birinci növbədə o keçmiş xatirələrini bir kağız üzərinə köçürsün. Daha sonra o kağızı cıra da bilər, yandıra da bilər, ata da bilər. Çox müsbət təsir eləyəcək. Əgər daha effektiv bir variant istəyirsə, o kağıza yazsın, sanki söhbət edirmiş kimi. Həmin o yazıyla və daha sonra uca səslə onu oxusun və ondan sonra atsın. Bu da çox kömək eləyən vasitələrdən biridir. Və əgər xanım bu keçmiş xatirələrdən ayrıla bilmirsə, demək orada yəni baş verən hadisələr zamanı müəyyən insanlardan incikliyi yaşayıb, o incikliyini unuda bilmir, yəni kin bəsləyir. Ona görə də o keçmiş xatirələrindəki insanları bir-bir yada salsın, o insanların müsbət cəhətlərini yadına salsın, bu insanları bağışlasın. Bax, o anda o mənfi xatirələr təbii ki, bizdən uzaqlaşacaq. Ta ki, bizi anamız keçmişdə döyübsə və ya atamız döyübsə və ya da ki, kimsə bilmədiyimiz bir insan bizə təsadüfən əl qaldırıbsa. Biz o insanın nəyə görə bunu elədiyini müsbət tərəfə yönləndirib, şərh edib və o insanı bağışlayıb, daha sonra biz bu mənfi xatirələrdən uzaqlaşa bilərik. Mütəxəssisdən soruşmaq istəyirəm ki, insan enerjisini haradan alır və enerji balansını qorumaq üçün nə etmək lazımdır? İnsan enerjisini bir neçə istiqamətdə alır. Biri bunun kosmik enerjidir, insan kosmik enerji ilə alır. Bir hissəsini qida enerjisindən alır. Üçüncü hissəsi psixi enerjidir. Və bu enerji deməli hər birisinin öz balansı var. Biz bunun pozulmaması üçün mütləq nə etməliyik? Birincisi, bədənimiz fiziki sağlam olmalıdır ki, kosmik enerjini biz düzgün alaq. Fiziki sağlamlığın içində təkcə idman deyil, eyni zamanda stres, depresiya, həycan, qorxu kimi negatif proseslər bizim sinir sistemimizə təsir elədikdə bizim enerji mərkəzlərimiz, enerji kanallarımız düzgün işləmir və nəticədə kosmik enerjini biz düzgün ala bilmirik. Kosmik enerji deyəndə biz birbaşa göydən yox, biz elə kosmik enerji okeanının içində yaşayırıq. İkinci enerji qida enerjisi. Qida enerjisi normal doğru yedikdə, doğru qidalandıqda qida enerjisi lazımı qədər 50% o təşkil edir ki, bu da sağlam bədəndə yeyilən qidanın 50%-dən yuxarı olanda da zərər verir, əskiyi olanda da zərər verir. Və kosmik enerji aktivliyi insanda yüksəldikcə qida enerjisinə ehtiyac azalır. Bu da bədənin rahatlanmasına, əlavə yorulmamasına səbəb olur, çirklənməməsinə səbəb olur. Bu daha bu faydalıdır. Amma ikincisi əks tərəfdə insanın bədəni stres, depresiya, həycandan, qorxudan bağlananda qida enerjisi onun çoxalmağa məcbur olur və insanlar yeməyə məcbur olur. Bu da kökəlmələr yaradır, deməli bədəndə anormal inkişafa gətirir. Və yaxud da ki, qidanı az yeyəndə yenə sinirdən, stresdən insan sıxılmaya məruz qalır, həzm pisləşir və insan doğru qidalanmayan, qidanı az qəbul edəndə enerji düşküsü olur, insan zəifləyir və eyni zamanda müxtəlif bir xəstəliklərə gəlib çıxa bilir. Qeyrət rəmzi olan papağı Novruz payı üçün qapıya qoymaq nə dərəcədə düzgündür? Bu məsələyə folklorşünasın münasibətini növbəti buraxılışda təqdim edəcəyik. Bizi izləyin.